Məktubu necə başlayacağımı bilmirəm. Ümumiyyətlə bu məktubu niyə yazdığımı da anlaya bilmirəm. Amma hər nəsə, əslində mənim hekayəm belə də maraqlı gəlməyə bilər. Lakin mən bu sirrlə artıq 20 ildir yaşayıram. 20 ildir hər gün bu axdı fikirləşirəm və hər kəsdən gizlədirəm bunu. Mən çox imkanlı bir ailədə dünyaya gəlmişəm. Uşaqlığımdan yoxsulluq nədir bilməmişəm. Həm geyimim, həm oyuncaqlarım yaşıdlarımdan hər dəfə fərqlənib. Ətrafımda olan dostlarım mənə bildirməməyə çalışsalar da, onların mənə paxıllıq etdiyini hər dəfə hiss edirdim. Və etiraf etməliyəm ki, Bu mənim xoşuma gəlirdi. Universiteti bitirdikdən sonra atamın dostunun şirkətində işə başladım. İşdə demək olar ki, heç bir işlə məşğul olmurdum. Gəlir 1-2 saat kabinetdə oturur Mən hər axşam işçilərlə zarafatlaşır və gedirdim. Hər ay kartıma da maaş otururdu. Düzdür, o kartdakı pula heç vaxt toxunmurdum, çünki buna ehtiyacım da yox idi. Bir müddət sonra bizim şöbəyə yeni bir işçi təyin olundu. Sakit Universiteti yeni bitirmiş bir qız idi. İlk baxışdan qızda qeyrətdə heç bir şey yox idi. Nə gözəlliyi var idi, nə də ki, bədən quruluşu gözə çarpan idi. Ancaq qızı digər işçilərdən fərqləndirən şey, digər işçilərdən fərqli olaraq mənə qarşı çox sərt münasibət saxlamaası idi. Demək olar ki, məcbur qalmadığıca mənimlə ünsiyyət qurmurdu. Bu da məndə ona qarşı maraq oyandırırdı. Bir gün iş çıxışı Leylanın işdən çıxmasına gözlədim və onu izlədim. Şəhərdən bir az kənarda həyət evlərində yaşayırdı. Evin görkəmindən çox da imkanlı ailə olmadıqları hiss olunurdu. Beləcə bir neçə dəfə onu izlədim. Hər dəfə yaxınlaşıb ona nə isə demək istəsəm də qəribə bir his mənə buna icazə vermirdi. Sonunda Leyla öz-özü mənə yaxınlaşdı və onun niyə izlədiyiminin səbəbini soruşdu. Nə cavab verəcəyimi bilmədim və ona da belə dedim: bilmirəm. Leyla bir anlıq gözləmə baxdı və işdən sonra onu gözləməyimi tapşırdı. İş çıxışı kafələrin birində oturub söhbət etdik. O danışdıqca məndə ona qarşı daha böyük hisslər oyanırdı. Heç vaxt belə bir şey hiss etməmişdim. Vaxt keçdikcə ona daha çox bağlanır. Hər saniyəmi onunla keçirmək istəyirdim. Leylanın ailəsi ilə tanış oldum. Leyla evin tək qızı imiş. Atası avtobus sürücüsü, anası isə evdar qadın idi. Çox mehriban ailə idilər. İş artıq ciddiyə doğru irəliləyirdi və mən də öz növbəmdə atamı Leyla ilə tanış etmək qərarına gəldim. Atam bu haqda danışdı, atam ondan gözləmədiyim reaksiyanı verdi. Məni danlayaraq məni daha ağıllı bildiyini dedi. Atomon fikincə mən öz səviyyəmdə biri ilə ailə qurmalı idim. Bu söhbətdən sonra ata ilə münasibətlərim körləndi. Vəziyyət o dərəcəyə çatdı ki, atam artıq mənə nə pul verir, nə də danışdırırdı. Maşınımı əlimdən aldı, işlədiyim işdən çıxdım. Getdikcə hər şey pisə doğru gedirdi. Lakin bütün bunlara baxmayaraq Leyla həmişə mənim yanında idi. Elə bir hala düşmüşdüm ki, vaxt ilə puluma görə məndən yanında gəzib mənə yalaltılıq eləyən adamlardan borcu pul istəyirdim. Təbii ki, onlar da mənim bu vəziyyətimə istifadə edib öz dünyalarında mənal çaldırdılar. Leyla yanında olsa da beynimin bir tərəfində bütün bunların mənə nə qazandırdığını fikirləşirdim. Leyla yanındadır. Sonra, cimdə pulum yox, maşınım yox, evim yox. Həmişə baxıb güldüyüm adi insanlardan birinə çevrilmişdim artıq. Leyla ilə evlənəsəm, aləmə necə baxılacaqdım? Mən gedib fəhləlik və ya xud marketdə satıcı işləyəcək biri deyildim. Mən bir günə onların aylıq maaşını kefmək xərcləyən biri idim. İndi o pula necə qəna olacaqdım? Burd sisteməyim pis vəziyyətdə olmağım atamın qulağına çatmışdı. Məni yanına çağırdı. Etiraf etməliyəm ki, buna sevinmişdim. Fikirləşirdim ki, atam yəqin ki, mənim Leyla ilə olan münasibətimi qəbul edib və məndən aldıqlarını geri qaytaracaq. Lakin atamın planı başqa imiş. Qarşıma şərt qoydu ki, Leyladan ayrılmalıyam. Ayrılacağam təqdirdə yenidən öz həyatıma qayıda bilərəm. Mənim yerimdə kim olsaydı, yəqin ki, buna etiraz edərdi. Amma mən razılaşdım. Bir anlıq Leyla ilə kasıb xoşbəxt həyata vəzinə Leyla siz lakin pul illə hər xoşbəxtliyə ala biləcəyimi həyatı seçdim. Leylayla da bu haqqda danışdım. Hətta onu bunun daha yaxşı olacağını da baş salmağa çalışdım. Evlənməyəcək, amma münasibətimiz davam edəcək və mən ona həm maddi, həm də mənəvi hər dəstəyi verəcəm. Bilmirəm niyə, ancaq o bunu özünə təhqir olaraq bildi. O gündən onu bir daha görmədim. İşdən ayrıldı, nömrəsini dəyişdi. Etiraf etməliyəm ki, ona axtarma xəbərsiz də olmadı məndə. Bu hadisənin üzərindən artıq 7 il keçib. Artıq evliyəm. Çox çağım var. Atamın istədiyi kimi imkanlı dostlarının birinin qızı ilə evlənmişəm. Peşmanam? Ya yox. Xeyr, peşman deyiləm. Mən sadəcə bir anlıq həvəsin eşqinə düşüb dəyişə biləcəyimi fikirləşdim. Amma sonradan başa düşdüm ki, insan heç vaxt dəyişmir. Əslində çox da qeyri-adi bir, yəni sir deyildi bu. Aşağı-yuxarı hamın başına gələcək bir şey idi, amma yəni sonluğu biraz normal bildiyimiz hekayələrdən fərqlənirdi. Amma mənə elə gəlir ki, bu məktubu yazan şəxs yəni öz xarakterinə uyğun bir hərəkət eləyib, doğru qərar verib məncədir. Yəni ailəyə görə hər hansı bir həvəsin Arxa salan düşməyə olar amma ailəni heç nəyi dəyişməyə olmaz. Harda-da maddiyatı da dəyişməyə olmaz deyə bilərəm. Ə, ümumiyyətlə ə, bu hekayəni oxuyandan sonra belə bir şey başa düşdüm ki, bu şəxsin həyatında ciddi bir sevgi, istəy olmayıb. Sadəcə həyatında birinci adam olub ki, birinci insan bir qadın olub ki, onunla qarşı bir maraq olub və onun bu marağı öz kibrini, öz hiccəsini üstələməyə imkan verməyib. Yəni bu adam üçün əsas onun maddi vəziyyəti daha önəmlidir. Burada qeyd edir ki, atası onun ailəndən hər şeyini alır və qızla bir yerdə olmamağını şərt qoyur. Yəni bu şəxs burada heç öz ailəsini də seçmir. Yəni əsas səbəbi onun üçün maddiaddır. Yəni pul seçir. Və ö, düşünürəm ki, burada Leylanın hərəkəti təqdire layiqdir. Həqiqətən də düz hərəkət edib ki, belə bir insanla münasibətlər davam edə bilməyib. Çünki davam etsəydi, həqiqətən də bədbaxtçılıq onun belə türklər demiş peşini buraxmazdı. Biri də ki bu şəxs deyir ki mən peşman deyiləm. Bu peşman deyiləm söhbəti də bir az absurd məsələdir. Yəni peşman olmayan adam bu məktubu ümumiyyətlə yazmazdı. O əslində bəlkə də peşmandır. E, sadəcə öz kibri qoymur ki onun peşman olduğunu, yəni sözlə də olsa birə yazıb dilə gətirə bilsin. Sondu onda mən istəyirəm ki, ən sonuncu cümləsi bu şəxsəndir ki, insan heç vaxt dəyişmir. İnsan dəyişir, dəyişməyənə. Amma insan o vaxt dəyişir ki, həqiqətən də kimsə sevir, kimisə istəyir. Yəni bunlar həqiqət olanda insan dəyişməyə bazarır. Mən dəyişmirəm, mən beləyəm diyan insanlar sadəcə öz kibrlərini qaraqoymaq istəmlər. Bundan ibarətdir. Həqiqətən də həyatda dəyişən insanlar var. Yəni dəyişməyi seçmək lazımdır sadəcə. O cümlə ki, mən olduğum kimi qəbul etməsən, bu məncə çünki heç birimiz ideal deyilik ki, kimsə səni və yaxud məni olduğum kimi qəbul etsin. Yəni sevdiyi insan məncə dəyişir. Dəyişməyənlər də böyük ehtimalla sevilmir.